Zaman gelecek, yazılmayan eserlerime, karanlık zindanıma, halkım dağlayacak. Tarihe, halka xeyir vermiş, vaxtından evvel bitirilmiş günahsız, leşesiz zavallılar için ne kadar təəssüf edilecek. Ben ebedi hürriyetin sevdalı bir cilvesiyim. Anlaşılmaz bir xilqətin parlar, sönən şöləsiyim. ...1981-ci il Dahi Hüseyin Cavidin anadan olmasının 100 illik yubileyi ərəfəsində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi qərar qəbul etdi. Bu qərar həmin ilin 21 iyul tarixində Komünist qəzetində öz əksini tapdı. Yubiley tədbirləri çərçivəsində ədibin Bakı və Naxçıvanda ev muzeyinin açılması, heykəlinin ucaldılması, əsərlərinin teatrların repertuarına salınması, nəşr olunması, yaşadığı evin qarşısına xatirə lövhəsinin vurulması, Cavid Poeziya Teatrının yaradılmasını nəzərdə tutuldu. Hüseyin Cavidin 100 illik yubileyi ilə bağlı qərar qəbul edəndə bunun vətənə gətirilməsi haqqında heç bir bənd yoxdur. Çünki o vaxt belə məsələni icazə vermirdilər büro qərarına salınmağı. İlk əvvəl Heydər Əliyevin özü Azərbaycan rəhbərlərini yığdı və mən də orada məruzə elədim Cavid haqqında və qərar haqqında və sonra mənə dedi, sən gərək yox ziyalılarla görüşəsən və həmçinin məsləhət gördü ki, Naxçıvana gərək gedim. Bu yubiley əvvəlkilərdən fərqlənməli, daha geniş miqyas almalıydı. Gözəlliyə, məhəbbətə tapınan həqiqət aşığı Hüseyin Cavidin izlərini əbədiləşdirmək üçün Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyevin məsləhəti ilə Həsən Həsənov Naxçıvana ezam edildi. Naxçıvan Vilayət Partiya Komitəsinin ideoloji katibi Həmid Cəfərovla söhbət zamanı məlum oldu ki, dahi şairin son məktubu Sakit Okyan sahillərindən, Maqadan vilayətindən gəlib. Bu məktub sanki sonrakı hadisələrin inkişafı üçün ipucu oldu. Əziz müşkünüz, köhnə yerimdə yaşayam. Sağlamam. Hər ay siz göndərən pulları alıram. Yazdığım kimi, hər ay telqrafla 50-60 manat göndərim. Bağlama lazım deyil. Ancaq hər yarım aydan bir səhətin saxta məktub yazın. Burada hərdən 100-dən çox dustaq azad edilir. Ya da müddətlərini qısaldırlar. Arxayın olun. Növbə mənə də çatacaq. Sənin ağırlı, bacarıqlı oğlumu, xüsusən istəkli, mehriban turancığımı öpürəm. 27 may 1941-ci il Maqadan. Bakıya qayıdan ki, mən bu məsələni Heydər Əliyevə məruzə elədim. Heydər Əliyev bunu bəyəndi və çox geniş bir tapşırıq verdi ki, bəli, məşğul ol, tam səlahiyyət verirəm sənə. Dövlət Təhlükəsizlik Komitəsinin sədri Ziya Yusifzadə idi. Ona da tapşırıq verdi. Ziya Yusifzadə də Moskvaya müraciət elədi. Arxiv sənədlərini qaldırdılar. Bu maqamda Moskvadan xəbər gəldi ki, bu yaxınlarda Sovet İttifaqının bütün ideoloji məsələlər üzrə katibləri, həm respublikadan, həm də vilayətlərin müşavirəsi olacaq. Mən də orada iştirak eləməli idim, həmçinin Həmid də iştirak eləməli idi. Mən Həmidə zəng edib dedim, Həmid, kağızların hamısını hazırda cinən, filan ayda biz Moskvada olacaq, o katib də, Maqadanın katibi də orada olacaqdı. Orada biz onunla görüşüb, məsələni onunla biz həll eləyəcəyik. Həsən Həsənovla Moskvada Maqadanın, İrkutskinin katibləri ilə söhbət eləyəndə, o bizə izah elədi ki, siz müraciət eləyin, repressiya qurbanı Hüseyin Cavidlə bağlı nə sənət lazımdır, sizə mən göndərim. Yusifzadə artıq vermişdi ki, bunu İrkus vilayətinin Tayşet şəhərinə köçürdü Cavidi. Biz İrkus vilayətinin katibinlə də görüşdük. 82-ci ilin 12 mayda Maqadandan mən deməli Hüseyin Cavidin 13133 nömrəli şəxsi işini aldım. 1937-ci ildən 1939-cu ilə qədər Bakıda Keşlə və Bayıl həbsxanasındakı olmazın əzab-əziyyəti Hüseyin Cavidin polad iradəsini sındıra bilmədi.
Bu illər ərzində 3 dəfə məhkəmə olsa da, heç bir əsaslı dəlil olmadığından məhkəmə qərar çıxara bilmədi. Bu zaman onun sənədləri SSRİ Xalq Daxili İşlər Komissarlığına göndərildi. Xüsusi müşavirənin qərarı ilə 1939-cu ilin iyun ayında Cavid antisovet təşkilatında və təbliğatında iştirakına görə 8 il islah əmək düşərgəsinə sürgün edilərək uzaq Sibirə, Magadana göndərildi. Durman işdə bu vəhşətə qarşı. Buna dözmək olurmu? Yox, yahu. Bəlkə bu sözlə etmişəm üsyan, əhv qıl, könlümü yaxır həyacan. Ya mənə bu düşüncəni vermə, ya da salma belə qəmə, ələmə. Möhnəti, qüssəni edib təcdid. Neynəsin, dözməyir Hüseyin Cavid. 50-60 dərəcə şaxda Cavidin səhhətinə təsirsiz ötüşmədi. 1941-ci ilin iyun ayında o malicə olunmaq məqsədi ilə İrkutsk vilayətinin Tayşet rayonunun Şevçenka kəndinə 21 saylı məhbus əlillər evinə göndərildi. 2 oktyabr 1982-ci il, Naxçıvan. Hüseyin Cavidin 100 illiyi ərəfəsində, deməli Naxçıvanda ikinci bir sənət ocağı yaradıldı. Bu da dahi şair dramaturqun elə öz adını daşıyan poeziya teatrı idi. Və bu poeziya teatrının yarandığı ilk vaxtlardan, onun təşkilatı işlərindən ta ilk tamaşasına qədər demək olar ki, mən həm Muxtar Respublika Mədəniyyət Nazirliyinin bir rəsmisi olaraq və eyni zamanda da bu tamaşanın demək olar ki, müəllifi, yəni anam olduğuna görə və qurucu rəssamı da atam olduğuna görə, yəni biz ailəlikcə böyük həvəslə bu ilk tamaşanın ərsəyə gəlməsi proseslərində fəal iştirak elədik. Bu elə bir teatr olmalıydı ki, dediyim kimi, istər forma baxımından, istər teatrın poetikası, Hüseyin Cavidin poeziyasının həmin poetikada ifadə olunmaq mümkünlüyü çox vacib idi. O teatr, o bina indi də Naxçıvanda durur, məcid olub, Sovet Hökumət dövründə pionerlər və məktəblər evi olub. Həmin pionerlər evində Ulu Öndərimiz Dram Dərnəyinin üzvünə olub və qərara gəldi ki, həmin binada deməli poeziya teatrı açılsın. 1982-ci il oktyabrın 2-sində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev Naxçıvana səfəri zamanı yubiley ilə bağlı görülən işlərlə maraqlanır. Oktyabr ayında o digər müəssisə və təşkilatlarla yanaşı Cavid Poeziya Teatrında ziyarət elədi. Və onunla bərabər oğlu İlham Əliyev də bu səfərdə iştirak edirdi və onlar bərabər digər rəsmilərlə birlikdə Cavid Poeziya Teatrının yaradıcı kollektivini elə teatrın həyətində təbrik edib, onlara uğurlar dilədilər. Gəldi həmin binaya və mən Cavidin qiyafəsində onu qarşıladım. Yaşlı sənətkarlarımız onu gözləyirdilər. Onlarla görüş onun üçün çox böyük sürpriz oldu. Həmin gün Naxçıvan Vilayət Partiya Komitəsində keçirilən görüşdə ona ziyalıların adından Cavidin nəşrinin vətənə gətirilməsi təklifi ilə müraciət olunur. Təklifi müsbət qarşılayan Ulu Öndər lazımi köməkliyi göstərəcəyini bildirir. Əslində... Hüseyin Cavidin cənazəsinin Sibirdən tapılıb vətəninə gətirilməsi 60-cı illərdə Azərbaycan Teatr Cəmiyyətinin sədri Mustafa Mərdanov tərəfindən məsələ qaldırılır. Sonra Abbas Zamanov tərəfindən bu məsələ davam etdirilir. Lakin o vaxtki ictimai siyasi durum, o vaxtki rəhbərliyin mövqeyi, o vaxtki Moskvanın repressiya qurbanlarına olan münasibəti bu məsələnin həllinə imkan yaratmamışdır. 1956-cı il martın 6-sında Azərbaycan SSRİ Ali Məhkəməsinin hökmü ilə Hüseyin Cavid bəraət aldıqdan sonra şairin cənazəsinin qalıqlarının vətənə gətirilməsinə dair bir neçə dəfə cəhd göstərilsə də, Sovet ideologiyasının hökm sürdüyü SSRİ məkanında belə bir məsələnin reallaşması mümkün deyildi. Uzaq Sibirdə dəmir seyflərin açılması, Cavidin məzarının uçsuz-bucaqsız çöllərdə axtarılıb tapılması və nəhayət Azərbaycana gətirilməsi üçün
müvafiq icazələrin alınması o dövrdə həllini tapmadı. Lakin ümummilli lider Heydər Əliyev bütün imkanlardan istifadə edərək bu məsələnin həllinə nail oldu. Ədəbiyyat tariximizə, mədəniyyət tariximizə, görkəmli sənətkarlarımıza münasibətdə Heydər Əliyevi əvəz eləyə bilən və ya onunla müqayisə oluna bilən ikinci bir adam tanımıram. Ona görə onun işlədiyi dövrdə Azərbaycan ədəbiyyatı ilə bağlı bir çox parlaq hadisələr baş vermişdi. O hadisələrin ən mühümlərindən biri Hüseyn Cavidin nəşrinin Azərbaycana qaytarılmasıdır. Hüseyn Cavidin Sibirdə uyuması vətəni narahat edirdi. Böyük şairin nəşrinin Azərbaycana gətirilməsi ona ikinci ömür bəxş edəcəkdi. 1982-ci il oktyabrın 12-sində Naxçıvan Vilayət Partiya Komitəsi şairin cənazəsinin gətirilməsi ilə bağlı qərar qəbul etdi. Və bu qərarın icrası komitənin ikinci katibi Həmid Cəfərova həvalə olundu. O vaxt getmək istəyənlər vardı, xüsusi biz onları bir oda təsdiq eləməli idi ki, getsinlər. Lakin getmək ərəfəsində onların hər biri, adlarını da çəkmək istəmirəm, hər biri müəyyən bəhanələrlə özlərini geri çəkdilər. Və bu an Telman Əliyev ilə Zakir Nəsirov gəlmişdilər Vilayət Parti Komitəsində mənim yanıma. Gördüm, Həmid müəllim masa arxasında oturub, amma çox dilxordu. Ay Həmid müəllim, nə olub sənə belə? Dedi, ay Telman müəllim, Cavidin cənazəsinin gətirilməsi məsələsi yəqin ki, sənə də aydındır. Mənə söz verən yoldaşlar, indi hamısı çəkilib kənara, mən qalmışam tək. Sənin yanında mən getməyə hazıram. Bu məqam gənc bir oğlan, SSR Ali Sovetinin deputatı Zakir Nəsirov içəri daxil oldu. Həmid müəllim təşrif elədi ki, Zakir, bəs biz Hüseyn Cavidin cənazəsini gətirməyə gedirik. Bizlə gedərsən, dedi ki, mən Fransa səfərimi təxirə salıram, mən də sizin dəstəyə qoşulub, ora getməyə hazıram. Həmid Cəfərovla birgə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirinin birinci müavini Telman Əliyev və SSR-nin gənc deputatı Zakir Nəsirov, üç inatkar Cavid Sevər çox vacib tapşırığın icrası üçün oktyabrın 14-də Moskvaya yola düşdülər. ...14 oktyabr 1982-ci il Moskva. Moskvada iki gün orada müəyyən məsələlərlə, Magadanla, İrkutsinlə əlaqələr saxladıq və orada Mərkəzi Komitədə deməli o vaxtlar kuratorlar var idi. Kondratyev də bizim kuratorudur. Onunla da mən danışdım. O da bir də İrkutskiyə zəng eləyib dedi Vilayət Parti Komitəsinə ki, bəs Naxçıvanın qərarını siz almışsınız. İndi də nümayəndələr gəlirlər. Cavidin nəşrindən ötərin, siz onlara lazımı dayaq kömək olun. Hüseyn Cavidin Sibir həyatı ilə bağlı 13133 nömrəli şəxsi işi ilə tanış olan qəhrəmanlarımız bilirdilər ki, o, 1941-ci ilin dekabrın 5-də İrkutsk vilayətinin Tayşet rayonunun Əlillər xəstəxanasında vəfat edib və Şevçenka kəndindəki qəbirsanlıqda torpağa tapşırılıb. Amma bilmirdilər ki, onun məzarını tapmaq heç də asan olmayacaq. ...18 oktyabr 1982-ci il, İrkutsk. Saat 3-4 radələrində səhərə yaxın çatdıq. Orada deməli, İrkutski vilayət Daxili İşlər İdarəsinin əməkdaşları bizi qarşılayırdı. Gəlişimizin məqsədini biz ona dedik. Oktyabrın 18-də İrkutsk Vilayət Partiya Komitəsinin katibi Antipin müqəddəs missiyanı yerinə yetirmək üçün gələn nümayəndə heyətini qəbul etdi. Əslində, səfərin məramı onlar üçün qəribə görünürdü. 41 il əvvəl xalq düşməni damğası ilə Sibirə sürgün olunan şairin cənazəsinin vətənə aparılmasının səbəbini anlaya bilməsələr, köməklərini əsirgəmədilər. Əvvəl biraz, necə deyərlər, narazılıq bildirdi ki, nə danışırsınız, siz nətər millətsiniz,
gəlmişsiniz xalq düşmanını aparmağa. Belə, belə iş görünməyibdi. Əgər siz etiraz edirsə, mən bu dəqiqə Heydər Əliyev yoldaşa zəng eləyirəm. Qalxdım ayağa ki, dövlət telefonuna götürüb zəng eləməyə. Gülərək qayıtdı ki, yaxşı, mən ola bilsin ki, səhvəm. Мы вчерашнего своего Ивана забыли, а вы спустя 41 год приехали разыскать своего писателя. Вот это народ! Cavidin mənəvi oğulları Tayşet rayon arxivində Şevçenka kəndində yerləşən Məhbus Əlillər evində həlak olanların siyasında Hüseyn Cavidin adını tapır. Sənədə əsasən 21 saylı məhbus Əlillər evində müalicə olunan Cavid 1941-ci ilin dekabrın 5-də saat 22:30-da ürək zəifliyindən dünyasını dəyişib. 2 gün sonra 59 yaşlı şair məhbus qəbirsanlığında 59 nömrəli qəbirdə taxta tabutda 2 metr dərinliyində dustaq azərbaycanlıların iştirakı ilə başı şərqə dəfn olunub. İrkutskdan Taşkentə sutka yarım yoldur. Taşkentə getmək üçün bilet lazımdır. Gəldik biz dəmir yolu vağzalına. Dəmir yolu vağzalında polis şöbəsi var. Mən polkovnik şöbəsində girdim ora. Dedim ki, kto u vas naçalnik? Dedi ki, Viktor Abbasovich Mamedov. Mən ruhlandım. Ruhlandım ki, bu Azərbaycanlıdır. Dedim ki, Можно к нему? Зэнг эләді, рәйс бізі полковник рүтбәсіндә қабыл эләді. Мақсадымызды она дедім, ки бізе билет лазымды Ташкентке. Деді, сізе билет йок, сізе хусуси вагон верәзім. 21 октябрь 1982 ел, Ташкент, Шевченко. Ва біз, вилайет шәһәр партия комитетының катибі Картунов, Олег Картунов, və Viktor Smirnov, icra hakimiyyətinin sədri bir yerdə iclas keçirdik və o iclasda rayon deputatlar soveti belə bir qərar qəbul elədi ki, vilayət partiya komitəsinin qərarı əsasında icaza verilsin Həmid Cəfərova Şevçenka kəndində 59 nömrəli məzardan dahi Azərbaycan şairi Hüseyn Cavidin nəşinin qalıqlarını çıxadıb vətənə aparılsın. Bir nəfər adam gəldi bizim yanımıza, biz bununla söhbət elədik. Bu dedi ki, mən Şevçenka kəndində 50-lər evində işləmişəm. Dedi, gözüm görmür, amma mən sizlə gedərəm. Orada bir çay var, çayın üstündə körpü var, məni aparın ora. Deməli, əvvəlki qəbirsanlıq indi olub meşə. Biz onu gətirdik ora. Dedi ki, bir 100 metrə, 200 metrə aralı deməli, qəbirsanlıq yerləşirdi. Oktyabrın 21-də 50 nəfərdən ibarət komissiya üzvləri 3 qəhrəmanla birgə Tayşetdən Şevçenkaya 30 dərəcə şaxtada 75 kilometr yolu 4-5 saata dəf eləyərək 40 min insanın uyuduğu məzarlığa çatdılar. Yol bir zulümlən, bir dəhşətlə getmişik ki, bir neçə dəfə maşınlar aşmaq səviyyəsinə gəlib çatdılar. Mən gündəlikdə qeyd eləyirəm maşındakı, ilahi, 41 il bundan əvvəl dahi Cavidi, o xəstə Cavidi bu yollarla ora necə aparırlar? Biz bilən ki, saz maşınlarla nə əzab əziyyətlə gedirik. Kənd 100 hektarlarla ərazisi olan sərt Sibir meşəsi idi. Partiya, hüquq mühafizə, ədliyyə, səhiyyə orqanlarının işçiləri prokuror Yelena Xaritonova, polkovnik Yuri Grigoroviç, islah düşərgəsinin keşikçi dəstəsinin rəisi 72 yaşlı Darafey Tradiakola, o cümlədən əslən Ağdamdan Azər Musayev, Namiq Rəsulov, Bərdədən Qəhrəman Qurbanovun iştirakı ilə 2 saat davam edən axtarışdan sonra birdən Xarisonovanın səsi gəldi ki, gəlin tapmışam.
Vot 59 ev bağıyla. Deməli onun şəxsi işində akt var idi. Akt bunun ölümü haqqında, buna nə geyindiriblər, ayağında nə var, hamısı bu akta var idi. Və eyni zamanda bunun yaşına uyğun başdaşı qoyublar. 59 yaşı var, taxtadan yazılıb 59. Arkadaş, göz aç, aman. Qalx ölüm uyğusundan. Zülmə çox əydin boyun, çox əzildin. Qalx, oyan. Mən böyük qurur hissilə Hüseyin Cavidi məzarı qarşısında diz çöküb göz yaşları tökdüm. Bu mənim sevinç, qurur göz yaşım idi ki, bu dahini 41 ildən sonra biz tapmışıq. Qəbiri əvvəlcə Zakir Lapatkanı götürdü, qarı belə asantlıqla. Buza keçəndə bu çətin idi. Qovaldı vırırdıq, sıqıra çıxırdı. O buzu da açandan sonra torpağa keçdik. Nar dənəsi kimi təmiz torpaq çıxdı. 2 metr dərinliyinə düşəndən sonra mən yendim məzara ki, tabutun taxtasını çıxaram. Baxdım ki, tabutun yuxarı səsindən torpaq içəri sızır. Tabutun taxtası biraz aralanmışdı. Zahir tabutun taxtasını mənə qaldırıb verdi. Sonra onun orada sümüklərini, başını, qolunu, qıçını və kənarda da biz tabut düzəltmişik. Onları bir-bir düzdük ora. Bəzi repressiya qurbanlarını son illər güllələyirlər ölüm ərəfəsində. Güllə ilə vururlar. Mənə tapşırılan yüksək rütbəli şəxslərin tapşırığı əsasında bir daha subuta gəldim, bir daha inama gəldim ki, sənədlə, subutla, fotolarla bunun heç bir zədəsi yoxdur. Telman Əliyev qayıtdı ki, Həmid, sol ayağında izlər vardı. Ekspert Medvedev, Vadim Medvedev yanaşdı və yoxladılar ki, bu deməli yundur. Mişinəz xanım buna göndərdiyi yun corabın ayağından mı çıxadırmış. Yunla tük çürümür, neçə il qalırsa qalsın. Biz orada böyük bir anım mitingi keçirdik. Mən dedim ki, Sibir torpağına minnətdarıq ki, sağ olsun ki, bizim dahi Cavidimizi 41 il qoynunda belə qoruyub, saxlayıb. Qəlbimdə də o fikir keçirdi ki, axı buralar vaxtında Türk torpağı. Telman Əliyev qışqırdı. Komandir atriyada Kamniyə, vaznaminovani stoleti Hüseyin Cavidə atqırıd 100 vıstırıl, agon. Dedim ki, Əhməd müəllim, Cavid heç kimin çiynində məzara getməyib. Biz bunu o maşınlarımızın yanına qədər çiynimizdə aparmalıyıq. Mən, Telman, Zakir, Ağdamdan olan, Qarabağdan olan qəhrəman kişi 500 metr meşənin içindən çıxarandan sonra gəldik Şevçenko kəndinə, dahi Hüseyin Cavidə biz ehsan verdik. 100 yaşlı Cavid Əfəndinin cənazə qalıqlarının vətənə gətirilməsi Azərbaycanın özünə böyük hörmət gətirdi. Bu prosesi Sibirdə İrkutsk vilayətinin rəhbərləri, ictimaiyyətin nümayəndələri izləyərək xalqımızın qədir-bilənliyinə heyran qaldılar. Həm də bu işi icra edən Həmid Cəfərov, Telman Əliyev və Zakir Nəsirovun Respublika rəhbəri Heydər Əliyev qarşısında məsuliyyəti və xalqın böyük söz ustadına sevgisi Sibirliləri heyrətləndirirdi. Dünənki xalq düşməninin nəşinin qalıqları Sibirin caynağından qoparılaraq 1000 kilometrlərlə uzaqda yerləşən vətəninə aparılması ictimai-siyasi hadisə olmaqla tarixin gecikmiş, ədalətli hökmü idi. Şevçenko, Tayşet, İrkutsk, Moskva, Bakı.
İki kəlmə bir şeir yazdım ki, Həmidin, Telmanın, Zakirin gəlib, qəbrini Sibirdən aparır Cavid. Həmidə göstərdim, Həmid dedi ki, ya bu elə şeirdir ki, gəlin bir şeir yazayın. Üçümüz başladıq, deməli o şeiri yazdıq, adını da qoyduq, Üç qardaşın şeiri. Azəri xalqının dilində sənsən, ürəyi, diləyi, imudu Cavid, vətənin torpağı gözləyir səni, gedirsən vətənə, vətənə Cavid. İrkutskda 24 oktyabr artıq Hüseyin Cavidin 100 yaşı tamam olmuşdu. Orada bunu qeyd elədik. Xeyli deməli rəhbər işçilə yığışmışdılar. Hüseyin Cavidin əsərlərini danışdıq, onun şeirlərini danışdıq. Onun böyüklüyündən, dahiliyindən və Azərbaycanda ona olan hörmət ehtiramından. Və biz 24-ü təyyarə ilə Moskvaya uçduq. Gəldik, çıxdıq Moskvaya. Moskvaya çata-çatda elan elədilər ki, pasajiri Cafarov, Aliyev, Yenasirov, Podaditi, Deputatski komnatı. Bizim planımız yenə deyirəm ki, belə idi ki, biz İravana uçmalıyıq, İravandan Naxçıvana. Amma Heydər Əliyev bunu dəyişib. İravana yox, Bakıya. ...26 oktyabr 1982-ci il Bakı. Bakıda pəncərədən baxırdıq. İynəni atsan yerə düşməz, adam əlindən. Bir payız günü Cavidi hamı Moskva-Bakı reysi ilə hava limanında gözləyirdi. Təyyarə limanında illərdən bəri nə qədər həyəcanlı görüşlər olub. Lakin o qarşılamaya bənzəri heç vaxt olmayıb. Və çətin ki, bundan sonra da ola. Heç vaxt unudulmayacaq o gün. Cavidlə ayrılıq gününü, o illəri görmüş insanların qarşılama günü. Həmin anlarda üzlərinə qonmuş ifadəni təsvir etməyə sözlərin gücü çatmaz. Tale, nə gözəl gündü bu. Sən insafa gəldin. 40 ildir gəlirdin, gəla Cavid, səfa gəldin. Təyyarə limanında o zaman onu qarşılayanlar arasında ən görkəmli aqsaqqalları, alimləri, filoloqları, Mərkəzi Komitənin işçiləri, Elmlər Akademiyanın işçiləri, alimləri iştirak edirdilər. Onların arasında mən xüsusilə başda aqsaqqal olmaqla Qulam Məmmədlinin, Abbas Zamanovun, Bəxtiyar Vahabzadənin gətirib təyyarə limanına qoyulandan sonra Alimlərə, aqsaqqallara və ziyalılara söz verildi. İlk söz Məmməd Cəfər müəllimə verildi. Hüseyin Cavidin yaradıcılığı, sənəti, başı, taliyi haqqında danışdı. Söz Bəxtiyar Vahabzadəyə verildi. Bəxtiyar Vahabzadənin bir sözü məni tutdu, o dəqiqə tutdu. Bugün Azərbaycanda tarixi bir gündür. Hüseyin Cavidin cənazəsi 41 ildən sonra Sibir torpağından öz vətəninə gətirilmişdir. Və nəhayət, axırda söz Hüseyin Cavidin qızı Turan xanıma verildi. Turan xanım 5-6 metrlik məsafəni atasının tabutunun yanına gedincə, bəlkə də 5-6 il çəkdi, bəlkə də. Sanki bu dəqiqə onun ayağının altından yer qasacıydı. Bizi gətirdilər Şirvan Şahlar Sarayına. Biz 10 gün qaldıq orada. 26-sından başlayaraq bütün demək olar Respublikanın hər yerindən Hüseyin Cavidin cənazəsini ziyarətə gəlirdilər. Bir axşamın içində bütün tabut gül çiçəyi ilə bəzədildi və gül çiçəyin içərisində Hüseyin Cavidin cənazəsi demək olar ki, itdi. Şirvanşahlar Sarayında şairlə vida mərasimindən sonra noyabrın 1-də cənazə onun evinə gətirilir. Qısa haşiyə. 1937-ci il iyunun 3-də Azərbaycan Kommunist Partiyasının Opera və Balet Teatrının binasında keçirilən 13-cü qurultayında Mərkəzi Komitənin katibi Mir Cəfər Bağırov çıxış eləyərək xalq düşməni adlandırdığı ziyalılarımızı Seyid Hüseyin, Salman Mümtaz, Yusif Vəzir və Hüseyin Cavidi kəskin tənqid etdi. Bir gün sonra gecə saatlarında NKVD-nin qara maşını Cavidin evinin qarşısında dayandı. Gecə
Təhlükəsizlik İdarəsinin baş leytinantı Pavlov və iki nəfərli birlikdə yazıcı Hüseyin Cavidin evini axtarışa gəlmişdilər. Bu səhərə qədər çəkdi. Həbs olunandan sonra artıq intizarlı günlər, ağır günlər başladı. Sürgünə getməzdən əvvəl Keçilə həbsxanasında bizə görüş verdilər. Rəngi solmuşdu, o iki il müddətində o da dəyişmişdi. Biz də yaşlaşmışdı, xüsusilə mən, qardaşım, iki yaşda böyümüşdük. Gözün demək olar ki, qətiyyə bizdən çəkmirdi. Sanki yeni adamlarla görüşən kimi baxırdı. Başqa görüşə gələnlərin demək olar ki, üzərində nəzarəçi yox idi. Bizim skamyanın arxasında bir necə deyirlər gözçü vardı və bu onu çox əsəbləşdirirdi. Biz sadəcə olaraq o gətirilmiş şeyləri ona açıqda verirdi ki, ana pul götürmüşdü və o pulu ona biz çox çətinliklə bir an o şəxs üzünü kənara döndərəndə o pulu tez ona verdik. Hətta ona dedik ki, onsuz da görəndə biləndə əlimdən alacaqlar, bunu haqq siz mənə verdiniz belə. O bizim son görüşümüz oldu. 1937-ci il iyunun 4-də Sovet cəza orqanları tərəfindən bu evdən aparılan, bir müddət sonra Sibirə sürgün edilən, ailəsi də bu mənzildən çıxarılan Cavid vətənə, evinə 45 il sonra qayıtdı. Cavid 1956-cı ildə bəraət aldı. Onun üstündən xalq düşməni damğası götürüldü. Amma əsl bəraəti 1982-ci ildə aldı. Bakıya gəlməyi ilə mübahisələr başlayır. Bakıda dəfn olunacaq, o nəşi, sonra abidə burada qoyulacaq və yaxud Naxçıvanda. Bunlar hamısı əlbəttə bizim taliyimizin, həyatımızın belə deyək, unudulmaz hadisələrdir. Çünki bizim işte, özümüz də o hadisələrdə iştirak eləmişik. Ulu Öndərin qəlbindən keçir ki, Naxçıvana. Ancaq orada Naxçıvan deyən azdır. Ki, Naxçıvan uzaqdır. Biz ziyarətə gedə bilməyəcəyik, ağır olacaq bizim üçün. Lütfiyar İmanov qalxdı ağa, dedi ki, biz buradan bura Naxçıvana gedə bilmirik və bu üç dənə qəhrəman oğul Sibirdən bunun cənazəsini necə gətirib? Bunu deyəndə alqışlar. Ondan sonra Turan xanım durdu. Dedi ki, mən burada oturanların hamısını Hüseyin Cavidin oğulları hesab eləyirəm. Oğullar qərar qəbul eləyir ki, Naxçıvana getsin. Mən də bir bacı kimin, mən də razıyam. İkimizin arasında olan söhbətdə biz bilirdik ki, Naxçıvanda məqbərə tikiləcəkdi. Amma o məqbərə sözü hələ açıqlanmamışdı. Onun üçün də mənə tapşırdı ki, mən gedim akademiyaya, Elmlər Akademiyasına və orada ziyalıların iclası keçdim. Müzakirə çox geniş getdi. Əksəriyyət təşrif elədi ki, o Bakıda dəfn olunsun. Son sözü mən az sayda adamlar da dedilər ki, bəs Naxçıvanda dəfn olunsun. Mən iclasın nəticələrini başa çatdırandan sonra geniş olaraq bütün vəziyyəti onlara söylədim və düşünürəm ki, mən onları inandırdım. 3 noyabrda Respublikanın bütün demək olar ki, alimləri, ziyalıları, ağsaqqalları, Mərkəzi Komitənin katibləri Heydər Əliyev başda olmaqla Hüseyin Cavidlə vidalaşmağa gəldilər. Hüseyin Cavidlə orada təxminən bir yarım saat vidalaşma mərasimi keçirildi. Orada çıxış elədilər. Bu Xəlilov çıxış elədi. Axırda sözü Heydər Əliyevə verildi. Sonda isə Turan xanım çıxış elədi. 1981-ci ilin deməli Mərkəzi Komitənin qərarında Hüseyin Cavidin muzeyinin açılması məsələsi qaldırılmışdı. Turan xanım Heydər Əliyevdən xüsusi xahiş elədi və ondan sonra bir neçə müddətdən sonra Hüseyin Cavidin bax indiki bizim bildiyimiz, tanıdığımız yerdə Əlyazmaların üstünün 3-cü mərtəbəsində Hüseyin Cavidin muzeyi açıldı. Əsəl Cavidin bu küçədə İstiqlaliyyət küçəsində barelifin açılışında gördüm elə adamlar da var ki, belə gül qoyurlar, amma əllərlə vaxtıkən imzalar atıblar 30-cu illərdə, öz dostlarının ölümünə səbəb olublar. Yəni, belə də keçib, zaman keçir, unudulur. Onda mən yazmışdım ki, bir abidə üstündə toy bayram idi dünən, bir heykəlin başına gül yağışı yağırdı. O isə heyrətlənib tərifin qədərindən, dayandığı zirvədən qəmli-qəmli baxırdı. O qaralmış ələ bax,
od götürüb elə bil. Rənginə imzasının qaralığı hopubdu. Mərmər üstə qoyduğu o bir dəstə qərənfil bir vaxtlar öz tökdüyü qızıl qandan qopubdu. 3 noyabr 1982-ci il Naxçıvan. Biz burada həyatda durmuşduq. Birazdan baxdıq ki, səmada yaqqıq təyyarəsi, Cavidin cənazəsini gətirən yaqqıq təyyarəsi göründü. Sevinirdi Dahi Şairin cənazəsi nəhayət 41 ildən sonra uzaq Sibirdən. Orada yaşayan əhali ora deyirdi ki, gedə-gəlməz yol. Oradan demək, öz vətənə gətirilir. Naxçıvan havalimanında böyük izdiham var idi. Muxtar Respublikanın görkəmli adamları, ictimaiyyət nümayəndələri, Cavid Sevdalılar böyük ədibin cənazəsini gətirən təyyarəni qarşılamağa gəldilər. Bakıdan da qonaqlar gəlmişdilər. Hüseyn Abbas Zayda xalq yazısı, Əziz Mirəhmədov professor, xalq artisti Məlik Dadaşovudur, xalq rəssamı Tağı Tağıyev, Turan xanımın yaxın rəfiqəsi Həbibə Məmmədxanlı, hamısı bu dəfn mərasimində iştirak elədilər. Naxçıvandan Hüseyin Razi çıxış elədi şairlərdən, Əliyar Yusifli, Həmid Cəfərov, komissiyanın Cavidə gətirməyə gedən komissiyanın rəhbəri. Çox təmtəraqlı bir miting oldu orada. Həmin hadisə belə bu dərəcədə millətin milli oyanışda ciddi rol oynamışdı. Mən elə gəlir ki, əslində 88-ci ildəki meydan hadisələri həm də Cavidin nəşinin Sibirdən qayıtması ilə başlamışdı. Vaxtdan uca Ulu Cavidi bu gün doğulduğu torpaq qoynuna aldı. Bir həsrətə beləcə son qoyuldu. Ayrılığın acısından ağrıyan qərib ruhu məzarlar üstə dolaşıb əzizlərini aramaqdan qurtuldu Cavid. Həmin gün Dövlət Musiqili Dram Teatrında Hüseyin Cavidlə görüş vida mərasimi keçirildi və gün ortadan sonra günün ikinci yarısında saat 3-də dəfn mərasimi də həyata keçirildi və Hüseyin Cavid bu dayandığımız bu ev muzeyinin tam qarşısında indiki məqbərənin yerində hazırlanmış o məkanda doğma torpağa tapşırıldı. 3 saat sonra biz ilk tamaşanı gələn qonaqlara göstərdik. 1982-ci ildə sentyabr ayının 9-undan biz başladıq bu tamaşanın məşqlərinə Cavid Poeziya Teatrında. Tamaşa isə Cavidin tərcüməyə halı üzərində hazırlanmışdı. Əsasən özünün poeziyasından, əsərlərindən, parçalardan ibarət idi. Amma eyni zamanda Kəmalə xanımın, Kəmalə Ağayevanın da şeirləri orada yer alırdı. Mən orada 3-4 obraz oynayırdım. Sevən qız o birinci obrazıydı. Sonra Saqi Xəyyamdan həmin bir səhnə idi. Və orada ikinci aktyoru oynayırdım. Biz tez-tez dəyişilirdik. Paltarlarla, hansısa bir detallarla bizim səhnələr dəyişilirdi və biz orada həmin tamaşada oynayırdıq. İnanın, biz o tamaşanı o dərəcədə yüksək ürəklə hazırlaşırdıq ki, gələn tamaşaçılar görsün ki, doğrudan da biz Cavidin adına layiq tamaşa hazırlamışıq. Səhnədə elə bir quruluş var idi ki, tamaşaçı ilə bizim aramızda 1 metr fərq olardı. Elə bilirdi bəlkə, biz onların gözünə baxıb oynayırdıq, üzlərinə baxıb oynayırdıq ki, görək onların bizə qarşı münasibəti necədir, o tamaşanı necə qəbul edirlər və onların üzlərindən, gözlərindən o daxillərini biz görürdük. Görürdük ki, biz necə həvəslə onu oynayırdıqsa, onlar da o həvəslə onu qəbul edirdilər. Tamaşanın sonunda belə bir fikir ifadə olundu ki, bugün Cavidlə uzun həsrətdən sonra görüşdük və onunla ayrıldıq. Lakin axşam biz onu yenidən səhnədə canlı olaraq gördük. Və qeyd edim ki, həmin tamaşa məhz Cavid obrazının səhnəyə gətirildiyi ilk tamaşa olmuşdur. Çünki yeni teatr gəlmişdi dünyaya. Və bu dünya teatrı özünün ifadə vasitələri ilə tamamilə seçilirdi 50-ci illərdə qədərki teatrlarda. Ümumilikdə bir il sonra Cavid Poeziya Teatrı Respublikanın Komsomol mükafatı ilə təltif olunmuşdu. Beləliklə Cavid Poeziya Teatrı açıldı, yaşandı, ta haradasa 7 ilə qədər yaşadı. Cavidin nəşinin Sibirdən vətənə gətirilməsi, Naxçıvanda ana yurda qovuşması tarixin möcüzəsi idi.
bununla təsəlli tapdıq ki, xoş ol kəsə, ona həmdəm olub vüsal-ı vətən deyən Cavidimiz vətəndə uyuyur. Ümummilli liderimiz Heydər Əliyevin xüsusi tapşırığı ilə Cavidin məzarının tapılması, cənazəsinin qalıqlarının vətənə gətirilməsini icra edən və bundan sonsuz qürur duyan, maraqlı bir Cavid ömrü yaşayan Həmid Cəfərov, Telman Əliyev, Zakir Nəsirov əsl qəhrəmandılar. Mən özümü Hüseyin Cavidin mənəvi övladı sayıram. Mən bundan əbədi fəxr eləyəcəm. Hüseyin Cavidin Naxçıvana gətirilməsi bu, böyük tarixi bir hadisədir. Və bunu yetirənlər üçün böyük bir xoşbəxtlikdir. Dəfn mərasimindən bir neçə gün sonra mənə hər yerdən zəng vururdular, hətta xarici ölkələrdən. Ki, doğrudan mı Cavid cənazəsi gətirib bura? Deyirəm, bəs necə? Bunu kim eləyib, deyirəm, bu Heydər Əliyevin rüzaəti idi. Turan xanım həmişə deyirdi ki, bu kişinin işidir. Mənalı ömrünün bütün dönəmlərində sözü ilə əməli vəhdət təşkil edən Heydər Əliyev, ikinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra Hüseyin Cavidin məzarı üzərində gözəl və əzəmətli məqbərənin yaradılmasına nail oldu. 15 ildən sonra ona bir dənə mavzeliyə tikildi. Mən 82-ci ilin sonunda Moskvaya gedərkən qərar vermişdim ki, Hüseyin Cavidin qəbri üzərində məqbərə yaradılmalıdır. Azərbaycan xalqının böyük şairi Hüseyin Cavidin xatirəsinə həsr edilmiş bu məqbərənin açılışı münasibəti ilə ürəkdən təbrik edirəm. Oktyabr 1996-cı il, Naxçıvan. Ulu Öndər şairin qızı Turan xanımın xahişi ilə 1996-cı il sentyabrın 13-də anası Müşkünaz xanımın məzarının Bakıdan, qardaşı Ərtoğrulun məzarının Naxçıvandan Cavidin türbəsinə gətirilməsi üçün göstəriş verdi. 2004-cü il sentyabrın 13-də isə Turan xanım vəfatından sonra doğmalarının yanında dəfn edildi. Beləliklə, repressiya nəticəsində bir-birindən ayrı düşən Cavidlər ailəsi əbədi qovuşdu. Məni öldürsələr də mən yaşarım, tərk edib xəlqi xaliqə qoşarım. Mən fəqət hüsn-i xuda şairiyəm, yerə enməm də səma şairiyəm.